Baxın, bu bizim kanalizasiyamızdır. Bizim şikayetimiz ondan ibarətdir ki, dəfələrlə Azar suya şikayet eləmişik. Gəlirlər, baxırlar. Gəl qardaşlar, sən də gəlirlər, baxır. Bu hamısı bu kanalizasiyadır. Gəlir, baxırlar, çıxıb gedirlər. Heç bir nəticə yoxdur. Artıq 9 ildir ki, biz dövlət qurmanı yazırıq. Yuklarımız da bağ eləşmələr, doğrudur. Hər yağış yağanda, hər bütün yayı 10 gündən bir, 20 gündən bir kanalizasiya açırıq. Məktublarımız da var. Bir dənə xahişə məktublar gətirin. Binəqədi rayonu, Binəqədi qəsəbəsində yerləşən Axundov küçəsinin sakinləri 10 ildir ki, kanalizasiya problemlərinin həllini tapmadığını deyirlər. Sakinlər artıq yay-qış hər 10 gündən bir çirkab sularının əhatəsində yaşamaqdan bezdiklərini bildirirlər. Hamısı verib Azər suya, Azər sudakı bu söhbətləri, hamısını təmir, baxırlar, şablon cavab yollayırlar. Gözləyin gələcək, gözləyin gələcək. 10 ildir gözləyirik. Hələ gəlib çıxmırlar. Lazım olsa bunları sizə yollamağa ixtiyarımız var. Yəni bu söhbət gedir Binəqədi rayonunun Binəqədi qəsəbəsi, Axundov küçəsi 81 nəfər məsələn 15B, 15-12A. Yəni bütün küçə, bütün sakinin adından biz yəni burada hamısı sakinlər adından ərzə Axundov küçəsindən, Axundov küçəsinə gəlib bir çəkəsiz. Sakinlər adından bizdə ərzəmiz var. Qollar çəkilib. Hamısı cavabları gəlib, sakinlər adına da var. Qolları göstər, hamı imzalarını. Bütün sakinlərin imzalarını. Bu da sakinlər adından ərzəmiz yazılıbdır. İmzalardır, yəni baxın. Bu qədər sakinlər yazsa da hələ heç bir nəticə verməmişdir. Azər sudan elə şablon cavab gəlir ki, gözləyin, gələcəyik. Düzəldəcək, amma yəni gəlib çıxmırlar. 10 ildir ki, gözləyirik ki, gəlsinlər. 10 il deyil, 15 ildir baxmayaraq, amma biz 10 illik kağızlarımız var.